Vəfaq Quluzadənin fikirlərinə münasibətini bildirən millət vəkili Vladimir Timoşenko deyir ki, hərbi əməliyyatların başlanmasını onun özü də istisna etmir. Bizim eksperiment aparmağa haqqımız yoxdur. Biz tamamilə qalib gələcəyimizə və onları öz yerlərində oturdacağımıza əmin olmasaq, irəliyə doğru bir addım belə ata bilmərik. Biz üstünük və biz qalib gələcəyik. Buna millət də hazırdır deyən cənab Timoşenko onu da əlavə edir ki, hərbi əməliyyatlar başlansa, Ali Başkomandanın bir əmri ilə Böyük Vətən müharibəsi illərində olduğu kimi hərbi komissarlıqlar qarşısında növbələr olacaq. Hər kəs deyəcək ki, mən döyüşə hazıram. Sierra Leone-nin paytaxtı Freetown-da Hindistan, Bangladeş və İordaniya mavi dəbilqəliləri sabitliyi təmin etməyə başlayıb. Birləşmiş Millətlər Təşkilatı Baş Katibinin rəsmi nümayəndəsi Fred Eckhart deyib ki, alınmış informasiyaya görə iqtidara müxalif olan Birləşmiş İnqilab Cəbhəsi Freetown-da silahlı basqın edə bilər. Cənab Eckhart, biz bu hücumu dəf etməyə hazırıq deyib. Bu arada dünyanın bir sıra ölkələrinin parlamentlərində Sierra Leone hadisələri geniş müzakirə olunur. Rəsmi London yaxın günlərdə BMT-nin hərbi kontingentinin xətti ilə bu ölkəyə hərbi qüvvə göndərmək niyyətində olduğunu bildirib. Ağ Ev isə mavi beretliləri Freetown-da sabitlik təmin olunması sayəsində göstərdiyi səylərini yüksək qiymətləndirib. Rusiya prezidenti Vladimir Putin Sierra Leone-də sülhün təmin olunması üçün oraya 106 əsgər və zabitin göndərməyini qərar alıb. William Taylor Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti Albert Gore-un məktubunu Azərbaycanın dövlət başçısına çatdırdı. Heydər Əliyevə ad günü münasibəti ilə təbrik edən Albert Gore-un məktubunda yeni yaradılmış dövlətlərarası işçi qrupunun fəaliyyətinə dair tövsiyələr də öz əksini tapıb. Dövlət Departamentinin nümayəndəsi işçi qrupun Bakıda keçirilmiş birinci iclasının yekunlarından çox razı qaldığını bildirərək qeyd etdi ki, iclasda Azərbaycanda özəlləşdirmə prosesi, struktur dəyişiklikləri, iki ölkə arasında qeyri-neft sektorunda əməkdaşlığın perspektivləri və digər məsələlər müzakirə olunub. Prezident Heydər Əliyev də ötən il xarici sərmayələrin 40%-nin neft sektoruna, qalan hissəsinin isə qeyri-neft sektoruna yönəldiyini müsbət bir fakt kimi qeyd etdi. O dedi ki, bu neft sektoruna sərmayələrin azalması kimi deyil, sadəcə olaraq qeyri-neft sektoruna marağın artması kimi izah edilməlidir. 907-ci düzəlişi xatırladan Azərbaycan prezidenti ümumiyyətlə Azərbaycan-Amerika iqtisadi əlaqələrinin səviyyəsindən narazı olduğunu bildirdi. Buna görə işçi qrupunun fəaliyyətinə rəğbətlə yanaşdığını dedi. Prezident onu da bildirdi ki, Milli Məclis özəlləşdirmə haqqında qanunu qəbul etdikdən dərhal sonra ikinci özəlləşdirmə proqramının qəbul edilməsi haqqında fərman verəcək. Görüşdən sonra Amerika Ticarət və İnkişaf Agentliyinin direktoru Joseph Grant Mason və Azərbaycan Başnazirinin müavini Abid Şərifov çoxməqsədli monitoring sistemi və Milli Ekoloji Laboratoriyanın yaradılması layihəsinin texniki iqtisadi əsasnamə sənədlərinin hazırlanmasına dair qrant sazişini, Maliyyə Naziri Əvəz Ələkbərov və Dövlət Departamentinin koordinatoru William Taylor iki ölkənin hökumətləri arasında yardımların göstərilməsini asanlaşdırmağa dair sazişi imzaladılar. Qeyd edək ki, birinci sazişlə nəzərdə tutulan qrantın məbləği $253,000-dır. Azərbaycanla Birləşmiş Ştatlar arasında iqtisadi əməkdaşlığı inkişaf etdirmək məqsədi ilə yaradılmış işçi qrupunun növbəti iclası payızda Vaşinqtonda keçiriləcək. Leyla Tağıyeva və Azər Muradov, ANS. Müxalifətin təqdim etdiyi qanun layihəsi ilə iqtidarın müzakirəyə çıxardığı layihə arasındakı fərqləri sadalayan deputat Mahir Əsədov qeyd etdi ki, layihədə səslərin hesablanmasına dair protokolların məntəqə seçki komissiyalarından dairə seçki komissiyalarına bir gün sonra təqdim edilməsi nəzərdə tutulur. Bu isə nəticələrin saxlaşdırılmasını asanlaşdıra bilər. Onun fikrincə, səslərin sayı dairə seçki komissiyalarına elə seçki günü çatdırılmalıdır. Nazim İmanova görə, layihədə proporsional və majoritar seçki sistemi üzrə nisbət düzgün müəyyənləşdirilməyib. Bizdə çox partiyalı sistem olduğundan özü də iqtidarla müxalifətin bir-birinə inanmadığı şəraitdə bu sistemlər üzrə seçiləcək deputatların sayının bərabər olması ən optimal variantdır. Sabir Rüstəmxanlı isə ümumiyyətlə parlamentin say tərkibi ilə razı deyil. Azərbaycan üçün 125 deputat azdır. Bu bir sıra problemlər yaradır. Həm rayonlar bütövlüyünə rahat oluna bilmir, həm də proporsional sayda seçilən deputatların sayını artırmaq mümkün olmur. Millət vəkillərinin suallarını cavablandıran Prezident Aparatının nümayəndəsi Şahin Əliyev dedi ki, seçkilər başa çatandan sonra 4 saat ərzində protokollarla məntəqə komissiyalarının üzvlərini və müşahidəçiləri tanış etmədən onu dairə komissiyalarına elə həmin gün təqdim etmək qeyri-mümkündür.
4000 seçici imzasının zəruriliyini isə Şahin Əliyev belə izah etdi ki, bu seçkilərdə təsadüfi adamların iştirak etməməsi üçündür. Mətləb mütəllimli narazılığını bildirərək səsləndirdiyimiz təkliflərin hərəsi bir adekvat variantlar dəf edilirsə, bu müzakirələr nəyə lazımdır, dedi. Spiker Murtuz Ələsgərov isə başqa fikirdədir. Bu demək deyil ki, sizin dediyiniz hər bir fikirlə razılaşmaq lazımdır. Bu qanun əsas müddaları razılaşdırılır və bu qanuna biz müvafiq beynəlxalq təşkilatların rəyini alacaq və o sizin də dediyiniz fikirlər də ola bilsin ki, bəziləri orada ikinci oxunuşda. Mən yenə də deyirəm, siz fikirlərinizi deyirsiniz, sizin fikirlərinizə də cavab verir. Milli Məclisə seçkilər haqqında qanun layihəsi birinci oxunuşda qəbul edildi. Mərkəz Seçki Komissiyası haqqında qanuna əlavə və dəyişikliklər edilməsi haqqında məsələnin müzakirəsi isə davam edir. Səadət Məmmədova, Azər Qarayev, Aynız. Deyəsən, eksləri Birləşmiş Ştatlarda türklərin təşkil edəcəyi dinc yürüyüş birləşdirəcək. Söhbət eks-spiker Rəsul Quliyev də statussuz eks-prezident Əbülfəz Elçibəydən gedir. Bakıdan fərqli olaraq müxaliflər kənarda daha çox birləşməyə meyilli görünürlər. Mətbuat səhifələrindən çıxan söhbətlərdən belə məlum oldu ki, AXZP sədri Elçibəy Rəsul Quliyev xahiş edərsə onunla görüşəcəyini bildirib. Məsələ burasındadır ki, eks-spiker ANS-ə verdiyi müsahibəsində bunun əksini deyir. Yəni Quliyev əslində bu görüşə AXZP-nin ehtiyacı olduğunu vurğuluyur. İndi ola bilər Elçibəy elə bir sözlər istəsin, amma mən belə düşünürəm ki, onun da arzusudur mənlə görüşmək. Yəni iki tərəfli arzu əsasında görüşəcək yəqin ki. Tərəflər arasında mövcud fikir ayrılığına baxmayaraq, hər iki sabiqin tərəfdarları da bu görüşün baş tutacağına əmindirlər. İddialı tərəflərin bir araya gəlib kompromisa gedəcəklər necə mümkün olacaq? Həm də bir halda ki, Rəsul Quliyev Elçibəyin səmimiliyinə inanmır. Çünki bir az öncə Rəsul Quliyevin Elçibəyə qəsd hazırladığı barədə MTN-in verdiyi məlumatına Elçibəy susmaqla cavab vermişdi. Məsələn, ondan ki, mən belə düşünmürəm ki, onda o məni pis vəziyyətə qoydu. Mənə belə gəlir ki, o özünü pis vəziyyətə qoydu o dövrdə və hadisələrlə göstərdi ki, səhvə yol verirdi. Güman etmək olar ki, kimin səhv, kimin düzgün danışdığı tərəflərin görüşündə aydın olacaq. AXZP funksioneri Əl-Məmməd Nuriyev Elçibəyin mövqeyini mətbuatdan izləyib. Buna görə də konkret fikir söyləməyə çətinlik çəkdi. Ancaq o da görüşün baş tutacağını ehtimal edir. Siyasi müşahidəçilərin fikrincə, ekslərin görüşündən heç bir nəticə hasil olmasa, ADP-nin Rəsul Quliyev yaxın hissəsi ilə AXZP-nin Elçibəy sivərləri arasında ziddiyyət, Nyu-Yorkdan Xəqani 33-ə qədər olan məsafə qədər dərin olacaq. Müsbət nəticə isə digər müxalif liderləri qorxudacaq səviyyədə güclü ola bilər. Hər halda bütün bunlar ehtimallara söykənir. Həqiqət isə belədir. Aprelin 29-da keçirilən mitingə qatılmayan Elçibəy türk qardaşlarla ABŞ küçələrində dinc yürüyüş edəcək. Özü də bu görüşə Nyu-York meri icazə verib. Eldəniz Vəliyev, Aynis. Yanğının baş verməsinə Los Alamosdakı Milli Parkın əməkdaşlarının diqqətsizliyi səbəb olub. Parkın işçiləri quru otu bir yerə toplayıb yandırmaq istəyiblər. Küləyin güclənməsi nəticəsində alov ölkənin ən böyük nüvə silahı laboratoriyasının yaxınlığındakı meşəyə keçib. Dünən yanğın söndürənlər hamının əmin edirdilər ki, bir neçə saat ərzində yanğının qarşısını almaq mümkün olacaq. Lakin bugün səhər güclü qasırğa yanğın söndürənlərin işini çətinləşdirib. Hazırda küləyin gücü saatda 100 kilometrə çatıb. Laboratoriyanın əməkdaşı Steve Mahoney Associated Press agentliyinə bildirib ki, plutonium kimi partladıcı maddələri oddan qorumaq mümkün olub. Həmin maddələrin hamısı xüsusi bunkerlərdədir. Heç bir fövqəladə hadisə baş verməsə faciədən qaçmaq mümkün olacaq. Laboratoriyada iş müvəqqəti olaraq dayandırılıb. Bir faktı qeyd edək ki, Los Alamos Tədqiqat Mərkəzinin bir günlük işi Amerika Birləşmiş Ştatlarının Energetika Nazirliyinə 3,5 milyon dollara başa gəlir. Hakimiyyət orqanlarının verdiyi məlumata görə Los Alamosun 11 min sakini təhlükəsiz yerlərə köçürülüb. Beynəlxalq Valyuta Fondunun növbəti missiyası Azərbaycan hökumətinə yeni tələbləri təklif edib. Tələblərə əsasən, Azərbaycan Respublikasının büdcənin formalaşması haqqında qanuna yeni büdcə prosedurları müəyyənləşdirən əlavələr ediləcək. Cari ilin iyul-avqust aylarında Ali Auditor orqanı yaradılmalıdır. Oktyabr ayının sonuna dək İsveçrənin və Dünya Bankının yardımı ilə Azərbaycanın xəzinədarlığının tam avtomatikləşdirilməsi başa çatmalıdır. Sentyabr ayında isə Maliyyə Nazirliyi və İqtisadiyyat Nazirliyi ölkədə debitor borclar haqqında tam hesabat hazırlamalıdır. Qeyd edək ki, Beynəlxalq Valyuta Fondu tərəfindən hazırlanmış Azərbaycanın 2000-2002-ci illərdə iqtisadi və maliyyə inkişafı haqqında memorandumunda əks olmuş bir sıra tələblər tamamilə yerinə yetirilməyib.
Məsələn, memoranduma əsasən artıq cari ilin mart ayında keçmiş Dövlət Əmlak Komitəsinin əmlakın idarə etmə funksiyaları Maliyyə Nazirliyinə həvalə olunmalı idi. Əvəzində Azərbaycan hökuməti səlahiyyətlərini genişlənmiş Dövlət Əmlak Nazirliyi yaradıb. Elə mart ayında Azərbaycanda Nəqliyyat Nazirliyi və Enerji Nazirliyi fəaliyyətə başlamalıdır. Xəbər verdiyimiz kimi Nəqliyyat Nazirliyinin nizamnaməsi hələ hökumət tərəfindən müzakirə olunmayıb, Enerji Nazirliyinin yaradılması üzrə isə hazırlıq işləri belə görülmür. Ümumiyyətlə, Beynəlxalq Valyuta Fondunun təxminən 30-40 bənddən ibarət tələblərindən Azərbaycan hökuməti yalnız bir neçəsi üzrə iş aparır. Bunlar yeni vergi qanunu və məhkəmə islahatlarıdır. Məhz buna görə Azərbaycan hökumətinin ümidlərinə baxmayaraq, Beynəlxalq Valyuta Fondunun nümayəndələri səfər zamanı növbəti tranşın təqdim edilə biləcək tarixi təsdiqləməyiblər. Leyla Osmanova, ANS. Gəncənin Kəpəz rayonu üzrə Bələdiyyə Şurasının üzvləri yerli özünü idarənin iqtisadi əsaslarının hələ də müəyyən edilməməsinə etiraz olaraq Milli Məclisə bəyanat göndərmək fikrindədirlər. Kəpəz rayon Bələdiyyə Şurasının sədr müavini Əli Əliyev bildirir ki, hələlik Gəncədə bələdiyyənin mülkiyyəti və büdcəsi formalaşmayıb. Ona görə də hər hansı problemin həllindən söhbət gedə bilməz. İyun ayında seçicilər qarşısında görülən işlər barədə veriləcək hesabat zamanı bələdiyyə üzvlərinin deməyə sözü olmayacaq. Əli Əliyev bu fikirdədir. Komissiya yarandı, icra aparatı yarandı. Bizim mülkiyyət bölünməlidir, bizim mülkiyyət verilməlidir. Mülkiyyətsiz birinci gündə biz heç bir şey edə bilmərik. Milli Məclisdə hara baxırlar, gündə elə oxunuşla, bu oxunuş üçüncü qaldı, üçüncü oxunuşa məsəl üçün, götür daimi kapı, üçüncü oxunuşa qaldı. Bəyəm siz bu yer üzrə idarə etmə haqqında qanun çıxardanda, qanun veriləndə, Azərbaycan Respublikasının qanun vericiliyi var, qanun. Siz bunu qabaqcadan bu baxılmırdı. Bələdiyyə beş aydır bilirsiniz nətər, ancaq adı var, ancaq biz özümüzü nüfuzdan salırıq. Kəpəz rayon Bələdiyyə Şurasının üzvü Elbrus İmanov belə hesab edir ki, yuxarıdan göstəriş gözləməkdənsə təşəbbüsdə olub, yığılıb qalan problemləri həll etmək gərəkdir. Onun sözlərinə görə, Bələdiyyə Şurasının sonuncu iclasında bələdiyyə üzvləri də tezliklə fəaliyyətə başlamaq təklifini irəli sürüb. Cəmiyyət bizdən çox şey tələb edir, çox şey umur. Amma biz olan öhdəsindən sözünüzü gələ bilmirik. Ona görə də seçicilərin qabağında balaca tab gətirmək belə getsə, bala çətin olur. Qeyd edək ki, icra hakimiyyəti artıq bələdiyyələrin səlahiyyətinə aid olan məsələlərin həlli ilə məşğul olmur. Hələlik isə bələdiyyələrin fəaliyyəti üçün hər tərəfli şərait yaradılmayıb. Gəncə şəhərinin çox sayılı problemləri yenə də həll olunmamış qalır. Şəhla Abdinova, Rafiq Nağı, ANS, Gəncə. Xatırladaq ki, ölkənin Ədliyyə Naziri əvvəlcə Microsoft şirkətini inhisarçı elan edib, sonra isə onun iki yerə bölünməsi barədə qərar çıxarmışdı. Associated Press agentliyinin məlumatında deyilir ki, şirkətin rəhbərliyi Ədliyyə Nazirliyinin qərarını problemin ekstremal şəraitdə həlli naminə atılmış bir addım hesab edir və bildirir ki, bundan əvvəl Nazirlik şirkətə heç bir xəbərdarlıq məktubu ilə müraciət etməyib. Microsoft şirkəti Ədliyyə Nazirliyinin qərarını müzakirə etməyə əvəzinə problemin həll olunması üçün hakim Thomas Jackson'a müraciət edib. Microsoft'dan verilən xəbərə görə şirkətin rəhbərliyi fərdi kompüteri olanların hamısına Windows əməliyyat sistemində bəzi dəyişikliklər etməyə icazə verməyə hazır olduğunu bildirib. Həmin sözlərin arxasında Ermənistanla da iqtisadi əməkdaşlığın mümkünlüyü durmurmu? Bu suala Prezident Aparatı Xarici Əlaqələr Şöbəsinin müdiri Novruz Məmmədov konkret cavab verə bilməyəcəyini dedi. Bu işçi qrupu ilə söhbətləri, fikir mübadiləsini, müzakirələri aparan adamlardan soruşun. Şəxsən mənim üçün iqtisadi məsələlər müəyyən mənada çətindir. Amma Qafqaz forumu prinsip etibarilə əgər regional iqtisadi əməkdaşlıqdan söhbət gedirsə, ümumiyyətlə biz əməkdaşlığa həmişə razı olmuşuq. Müzakirələrdə iştirak etmiş Maliyyə Naziri Əvəz Ələkbərov da bu məsələdən bixəbər olduğunu dedi. Bu məsələni biz müzakirə etməmişik onlarla, bu mənim üçün birinci burada məsələdir. Orada müzakirə olundu, Qafqaz dövlətlərində standartlaşdırma üzrə bir forum keçirmək Tbilisidə. Amma ümumi Qafqaz barədə belə söhbət olmaz. Avropa birinciliyində Azərbaycan idman şərəfini 7 taykvandoçu qoruyub. Müxtəlif çəki dərəcələrində Respublikamızı Sevinc Allahverdiyevə, Zahid Məmmədov, Niyaməddin Paşayev, Rəşad Məmmədov, Ələkbər İmaməliyev, Rəşad Əhmədov və Fəqan Umudov təmsil ediblər. 62 kilogramda çəki dərəcəsində çıxış edən Niyaməddin Paşayev qitə çempionatının birinci medalını qazanıb.
Çəkləri 58 və 72 kilometrəlik olan idman şanı yarışında isə Rəşad Məmmədov və Ələkbər İməliyev 5-ci olublar. Birincilikdə 250-yə qədər güləşçi qüvvəsini sınayıb. Müxtəlif çəkilərə gələndə keçirilən gərgin və maraqlı idman mübarizəsi Vasif Hüseynov, Rəşad Hüseynov, Ruslan Ağayev, Nail Tağıyev, Nahid Ağasiyev, Ramil Piliyev, Ramiz Balayev və İsmail Kərimovun qələbəsi ilə başa çatıb. Komanda hesabında hərbi hava qüvvələrinin güləşçiləri qalib gəlirlər. Yunan Roma güləşçilərinin yarışı isə Asif Şirəliyev, Fuad Kazımlı, Seymur Tapdıqov, Erşad Əliyev, Şamil Əbiyev, Aqil Mirzəyev, Rəşad Qəribəliyev və Rövşən Orucovun qələbəsi ilə sona yetib. Komanda hesabında Beyləqan güləşçiləri qalib gəliblər. Mövsüm başlanandan bəri Asosiasiyanın çempionu olmağa ən real namizəd olan Utah Jazz səfərdə keçirdiyi ikinci görüşdə də Portland Trail Blazers komandasına məğlub olub. Salt Lake City-də keçirilən maçda meydan sahibləri 183-85 hesabı ilə qalib gəliblər. Portlandin heyətində Arvidas Sabonis və Scottie Pippen ən çox xal toplayan oyunçular olublar. Görüşün ilk hissəsi cazmenlərin qələbəsi ilə başa çatsa da, onlar bu üstünlüklərini qoruyub saxlaya bilməyiblər. Utah Jazz-ın lideri Karl Malone bu oyunda komandasına yalnız 15 xal qazandırıb.